Universitetə qəbul olmaq, avtomobil almaq, evlənmək, iş həyatı qurmaq, işdə böyük vəzifələrə gəlmək və s. və s. Məqsədləriniz və hədəflərinizə çatmağı bacarırsınızmı? Hədəflərimizə çatmaq üçün vaxtımız və enerjimiz məhduddur. Həddindən artıq lazımlı və lazımsız hədəfi bir arada tutarkən ən vacib işlərimizdən yayınırıq. Nəticədə asanlıqla diqqətimizi itiririk və planlarımızı davamlı olaraq reallaşdıra bilmirik. Məqsədlərə çatmaq, hədəfləri tamamlamaq önəmlidir. Bəs digər uğurlu insanlar kimi məqsədlərimizə necə çata bilərik? Bugün milyarder Warren Buffett'in məqsədlərinə çatması üçün istifadə etdiyi 5-25 strategiyasını sizinlə paylaşacağım. Sıfırdan başlayaraq məhsuldar bir sərmayəçi və Berkshire Hathaway'in CEO'su Warren Buffett illər öncə 89,2 milyard dollara yaxın sərvət əldə etmişdi. Buffett'in bir çox uğurları çalışqanlığına, əzminə dayansa da, burada bəzi strategiyalar da mühüm rol oynamışdı. Bunlardan biri 5-25 strategiyasıdır. Warren Buffett'in 5-25 strategiyası vaxtınızı həqiqətən vacib olan şeylərə yönəltməyə, ən vacib hədəflərinizi prioritetləşdirməyə, diqqətinizi cəmləşdirməyə kömək edəcək sadə, 3 addımlıq bir strategiyadır. Bir neçə il öncə Warren Buffett'in özəl təyyarəsi havaya qalxmamışdan əvvəl o pilotu Mike Flint'in yanına gələrək zarafatla ona daha çox hədəf və xəyalların dalınca getməlisən deyir. Buffett'in bu cümləsi hədəflərinə çatması üçün Flint'ə təsir edir və onu sadə və sürətli bir prosesə yönəldir. Davamınca Warren Buffett'in Flint'dən həyatı boyu əldə etmək istədiyi ən vacib kariyerə hədəflərini sadalamağını istəyir. Bunlar ümumilikdə 25 hədəf olmalı idi. 5-25 strategiyasının ilk addımında həyatı boyu əldə etmək istədiyiniz ən vacib məqsədlərinizi yadınıza salın. Bunlar ümumilikdə 25 olmalıdır. Flint 25 kariyerə hədəf siyasını tərtib etdiyidən sonra Buffett ondan ən vacib 5 hədəfinin ətrafına bir dairə çəkməsini istədi. Flint tərəddüd etdi, çünki hər bir hədəfi onun üçün vacib idi. Lakin buna baxmayaraq 5 hədəfini dairələdi. Sonra Buffett bunların sənin üçün mütləq ən yüksək prioritet olduğuna əminsənmi deyə soruşdu. Flint bəli cavabını verdi. İkinci addımda ilk 5 hədəfinizi dairələyin. 25 məqsəddən ibarət olan siyahını tərtib etdiyidən sonra ən vacib 5 məqsədinizin ətrafında bir dairə çəkin. Ola bilər ki, 5 deyil də vacib hədəflərinizin sayı 5-dən çox olsun. Bunlara baxmayaraq 5 ən vacibini seçib dairələməlisiniz. Dairələdiyiniz hədəflərin sizin üçün ən yüksək prioritet olduğunun əminliyini yoxlayın. Qısa müzakirədən sonra Flint Buffett'ə bunlar mənim həyatımdakı ən vacib şeylərdir. Mən dərhal onların üzərində elə bu axşam işləməyə başlayacağım. Buffett sual verdi. Bəs siyahındakı dairə etmədiyin digər 20 şey haqqında nə deyə bilərsən? Bunları tamamlamaq üçün planın nədir? Flint cavab verdi. Seçdiyim 5-lik mənim əsas məqsədlərimdir. Digər 20-si isə sonra gəlir. Hələ də vacibdirlər. Buna görə ilk 5-i yerinə yetirdiyidən sonra onların üstündə işləyəcəm. Onlar o qədər də vacib deyillər, amma yenə də onlara diqqət edəcəm. Bir az sonra Buffett düz Flint'in gözlərinə baxaraq, xeyr, burada səhv etdin. Dairələmədiyin hər şey sadəcə sonraya saxladıqlarının siyahısına çevrildi. Nə olursa olsun, iç beşə müvəffəq olmayana qədər bu şeylərin üzünə belə baxma. İlk 5 hədəfinizə diqqət yetirin və qalanlarına xeyr deyin. Bu 5-lik əsas hədəfləriniz olmalıdır, digər 20-si isə sonra gəlir. Onlar o qədər də vacib deyil, amma yenə də onlara da sonradan diqqət etmək lazımdır. Ən vacib 5 hədəfə doğru irəliləməyə başladıqda bu siyahını bir yerdə gizləyin. Hədəflərinizə müvəffəqiyyətlə çatmayana qədər digər 20 hədəfin üzünə belə baxmayın. Buffett'in Flint'ə verdiyi tövsiyələr kariyerə hədəflərini əhatə etsə də, siz buna baxmayaraq gündəlik hədəflərinizə daha yaxşı diqqət və üstünlük vermək üçün də 5-25 strategiyasını tətbiq edə bilərsiniz. Əgər bugün nəyəsə yox deməyi seçirsinizsə, nə olursa olsun, ağılla seçim edin. Daha bir faydalı videonu sizlərlə paylaşdım. Video xoşunuza gəldisə və bu tip videolardan daha çox paylaşmağımı istəyirsinizsə, videonu bəyənib kanala abunə ola bilərsiniz. Bildirişləri aktiv edin ki, hər dəfə video paylaşdıqda sizlərə bildiriş gəlsin.